Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir olsun, hər birinizi xoş gördük. Bu günləri Bərdə mal bazarından çəkilişlərimizə başladıq. Hal-hazırda gördüyünüz kimi simentallardır, ikisi balalıdır, qalanlı yəqin ki, boğaz olar. Dördü boğazdır, qalanlı boğazdır. Qiymətlərin də, südlərin də hamısını maraqlanacaq, çəkəcək, baxarsınız. Bundan bir səncə qalın da. 3 Südlərin nə qədərdir? 27-28 litr. Və balalar haradadır? Biri odur, biri. Erkəkdir. Dişi. Ənki simentadasındır. Bunun nəsəsi boğazdır. 4 tane göstərə bilərsən. Biri bu. Nəsəncı qarla boğazdır? Biri budur. Dört tane. Və o bağlı nədir? Əndəki. Ha? O iş tərəfdəki. O çalmışdı. Yox, bunu deyirəm. Bizimki də oldu. Açıqdır, ha? Bunun südü nə qədərdir? 27-28. Qiymətlərin də denən də. Balası nə qədərlikdir, neçə aylıqdır? 2 aylıq. 2 aylıq, damazdır. Dəriz rəzlərimiz Samıq və Ortaqlı kəndində. Bizim deməli, bordağa gedən danalarımız gəlib və bir də sağlam heyvan, danasalarımız var, damazdır. Balaların qiyməti neçədir? Balalılar var, iki, ha. 1500. Adı nə bala? Ha. İlhamın qardaşı. Kəlməni. Heyvanlar Gəncə şəhərindədir. Aparmısan, aparmısan, hə? Yox. Mal bazarının yolu, Çərli Bey'in yolunda oldu. Hadi olsana, deyək, gəlmək. Heçlə, Allah xeyir versin. Alana bağa, satana bağa. Bir apartayla Boğazdır, dört tanesi, ikisi balalıdır. Röfkanın ömrəsini mənə göndərəcəm. Röfkanı. Deməli, dəyərli izləyicilərimiz, qardaşım bax belə bir nəyə var. Balası da təzə körpədir. Körpədə göbəkdə üstündədir. Erkəkdir, dişi. Dişidir, yox. Dişi. Damazdır, belə deyən bağız damazdır. Neçə litr südü var, atam? 12 litr. 12. Hara malıdır? Ağzəbədir. Buradan Ağzıbədədə izləyicilərimizə salamlayırıq, hər birini. Qiyməti nədir? 2800 manat. Da, bu heyvan neçəncı qanı? O da birinci balasıdır. Birinci balası. Südü nə qədər? 14 litr. 14 litr. Balası nədir? 12 litr. Kişidir. Hamıda başınızdan... Başın içindəki olan... Qiyməti nədir bunun? 13-ə deyirəm. Sən olasın, sənə hörmət edirik. 3000-ə deyirsiniz. 3000-ə 14-də süt verir, səhər axşam. Bir mənə bala. Bir mənə balaya qalır. Salam, salam, salam. Çəkəcəm, çəkəcəm. Üç mənədən 14 litr. Süddü bulamak.
bulamadı hələ, bulama. Hələ bulamadı. Hər sənətdə altdan buz ölçüsü var. 3000 dedim ona. Hə, 3000. Bax, bu duya da, o duya da, qardaşımdır, ikisi var. Əlaqə nömrəmizdə çağırıb. 5301-dir. 5301. Allah xeyir versin. Çox sağ olun. Qardaşım bax belə bir nəyə var. Balası da dişidir, damazdır. Təqəbi neçəncə qadındır? 3-cü qadındır. 3. Südü nə qədərdir? 12 litr. 12 litr. Qiyməti nədir? 23-ə deyirəm. 2300-ə. Bəli. Allah xeyirli bazar versin. Sağ qardaşım. Bazar olsun. Sağ ol. Qardaşım bax belə bir nəyə var. Babası da qəşəsi mümtaz. Bu da sən zıqarın gözəl oğlan, bazar olsun. Ha? Neçə? İkinci. Sucu nə qədər? 10. Qiyməti? 3 minə. Qiyməti də 3 minə. Qiyməti 3 minə. Çək balalıdır. Birinci qalın deyək. Südü nə qədərdir? 5 litr. Qiyməti? 1550. Allah xeyirli bazar versin. Bax, belə mələzlər var. Erkək də, hə, hamısı? Qiymətlər neçə ilədir? 650 manatdan başlayır, 750-yə. 650-dən 750-yə ki. 31.78. Bunlar neçədən başlayır? 650-dən başlayır, 750-yə. 650-dən 750. 750-dən 650-nin fərqi nədir? Günlüyü dərdən, 10 günlüyündən bir aylığına kimi. 10 günlüklə bir aylığına kimi. Allah xeyirli bazar versin. Dostlar, simentalı neçə edirsən? Simentalı 1200-ə. Erkəkdə o? Hə, o erkəkdə bu dişidir. Dişini neçə edirsən? 2000 manat. 2000 manat. O neçə günlük ki? 2 ay. Və bu birilər neçədir? Onlar 850. Və o balacalar neçə? 500-ə. 500-ə, 450-ə. 500-ə, 450-ə. Xeyirli bazar olsun. Neçədir bu buzoylar? Hansı? Nə gəl ülküm buzoylar? Qədər qiymətlərin denən də. O neçə günlükdür? Bir həftəlik, 10 günlükdür. Qiymətləri nə denən də? 400 olan hansıdır? Bu? Dişidir. Başlayır, ağzı yuxarı, ağzı yuxarı. 400-dən neçəyə kimi? 750-yə kimi, qoqa. O, qıraqçı buz oynayırsa adı? 750-yə, bozan qulaq erkək. Və bu birisi? Bu, afa, dişiyə bax. 700 var. Ona fəyəm. Nə? Nə? Beləsi var 450-yə.
Da bu qara neçədir? O da 4 eşdədə. Dişidir, hə? Hə. Esmental 5.50-yə dişi. Esmentaldır, hə? Hə, dişi. 5.50-yə. 550-yə. Allah xeyirli qazanırsın. Da bu ölkək neçədir? Bu 5 eşdədə. Bazar olsun. Sağ olun. Bunlar neçədir? Bunlar 650-dən başlayır, 900. 900-ə qədər? Hansı? Neçə. Ha, bunlar neçə edir? Bunlar 800-dən. Bunlara da su deyək keçir, ha? Babaca qulaq nədir? 450-yə. Kişidir? Kardeşim bak benim oradan önceden danalar var. Pazar olsun. Sağ ol, sağ ol. Salam Aleyküm. Aleyküm abi. Neçədir o iki dənə dənə? Mən ola, dənə deyək abi. Hazır, yekələrdə yəmən bilmirəm. Hadi, neçədir yekələr? 21 dənə. 21 dənə. Və balacalar? 1350-dir. 1350-lə. Qiymətlərdə fərq necədir, var mı? Hə, belə fərqdir. Yuxarı aşağı? Bahalıqdır. 21-lə. O iki dənə alır, 21 eləyirlər. Qiymətlərdə qalq. Qiymətlərin nədir lan? Qiymətlərim çox olan olsa 800 lira. 800 lira. Keçən bazarla bu bazarda fərq var qiymətdə? Fərq var. Bu bazar bahadır. Nə qədər bir heyvanda fərq var? 30-40 manat. 30-40 manat. Yirmi dörd sizin ömrədir. Neçə başdı burada heyvan? 17 dənə. Deməli bu qardaş maşını satır, hanı onun gəlsin? Sənsən də bu maşını gəlsin. İli neçədir bunun? İli 90... 2002. 2002. Hər şey öz qaydasındadır, da yəqin ki. 10 sənə problem olsa yəni... Hə, problem olacaq, görəcək, qiymətindən çıxacaq.
Qiyməti nədir? Qiyməti 6000. 6000. Bax, əlaqə nömrəsini denəm. Qoy maşını çək elə hər tərəfli denəm. Yəni fərqi yoxdur. Maşın harda? Bərdəranın metri kəndində. Əlaqə nömrəni denəm. 050 430 44 02 534 02 02 09 457 maşın nömrəsi. Hər sənətlərdəki qaydaş. Hər bir sənədi. Yəqin ki, izləyicilərimiz səni narahat eləyəcək. İnşallah satarsan. Xeyirlisi Allahdan. Allah xeyirli bazar versin. Hal hazırda. Bordağa gələn danalardır. Qaqa, qiymətlərin deyərdin da bir dənə bunu. Bir dənə qiymətlər deyərdin da. 14.50 14.50 ilə? Qiymətdə fərq olar. Nə qədər bir heyvanda? 50 manat, 60 manat. Bahalaşıb da yəni. Allah xeyirli bazar versin. Qırmızan dağın başında maalesef ki. Mən Braşotkamın yanına gəlcəm, mən ürəkli qiymət deyim. Ha, orada deyə bilmirəm axı. Gül mal seçmə. Topa yoxsa Çox nəsəli bunun qiyməti. Ha, gözəl qardaş. Qiymətlərdə yəqin ki, fərq var da bazarda. Var, var, bazar qaldı. Bir malda nə qədər? Bir malda 50 manat. Mən də çək, mən də çək. Oho, zəlcəyi görün bura. Bax, bəli, onu hiç aldı. Tüə, yüz ol. Onu çəlliydən çox. Vaxtında gördüm. Dəyərli izləyicilər, indi gedək kəskin. Görən kəskinlik neçədir? 12 manat, 12 manat 50 qəpik kəskili. Allah xeyirli bazar versin. Bugünlük burada videonu yekunlaşdıracaq. Hal hazırda. YouTube kanallarımıza abunə olub, like verməyi unutmayın. Gördüyünüz kimi. Samuğun Tatılı kəndində deməli Bordağa gedən və Boğaz və Danaçalar var. Angus var. Simental var. Ondan Mələz var, Holstein var, nə bilim. Kanallarımıza abunə olub, like verməyi də unutmayın. Axsuda var, gözəl bir fermamız var. Şəmsi kişinin. Hamısını videosunu yerləşdirəcəyik. Sonra bordaq danalarımız var. İnşallah videolar gələcək ərdə.
Gəncə şəhərində görüşmək ümidilə, mən sizinlə sağollaşıram. Bu həftə Gəncə bazarını çəkəcəyik. Allaha emanət olun, Allah sizləri görürsün.